Mən bugünkü verilişimizə məhz bir xəzinə adamı da dəvət eləmişəm. Yəni sinəsində, yaddaşında, barmaqlarında milli enerjini, xalqın milli mənəvi enerjisini, musiqi enerjisini daşıyan bir adamı da çağırmışam. Görəcəksiniz, Yaşar Məhərrəmli, ustad sənətkar. Yaşar Məhərrəmli bugün buraya heç də təsadüfən çağırılmayıbdır. Məqsəd ondan ibarət ki, Yaşarın ifasında olan çoxsalı havaların bir qismini, az ifa olunan havalar kimi sizlərə təqdim eləyək. Mən yaxın keçmişdə Yaşarla söhbət elədim, onun ifalarının yazıya alınmasını nəzərdə tutduq. İnşallah bu istiqamətdə işlər də gedəcək. Bax, bu gördüyünüz iki diski Yaşar hazırlayıb gətiribdir. Burada bu iki disk Yaşarın barmaqlarından qopan və səsindən qopan saz havalarıdır, aşıq mahnılarıdır. 200-ə yaxın burada saz havası və aşıq mahnısı cəmlənib. Azərbaycan aşıqlığında belə bir hadisə heç vaxt olmayıbdır. Bizdə ən böyük repertuar, musiqi repertuarı Aşıq Şəmşirindir. Onun 80-ə yaxın saz havasını ötən əsrin 50-ci illərinin sonlarında Əminə İldarova yazıya alıbdır. O istiqamətdə sonralar çox işlər getməyib və biz son olaraq Yaşarın ifasında bu ifaları yazdıq və mən burada sizlərə təqdim edirəm ki, inşallah görəsiniz ki, hansı işlər getməkdədir. Yaşarın repertuarındakı havaların içərisində ənənəvi havalar da var. Amma onun bir xeyli hissə ki, buradakı 200-ə yaxın hava var, onun bir xeyli hissəsi az ifa olunan, çox adamların bilmədiyi havalardır ki, istəyirəm bugün 5-10 havanın hissə-hissə tam da olmasa sizlərə təqdimatı mümkün olsun. Çünki Yaşar həqiqətən öz repertuarı baxımından Arazın o tayında da, bu tayında da təkrarsız bir adamdır. O mənada bu canlı musiqi ensiklopediyası, saz ensiklopediyasını hamı yaxşı tanımalıdır. Baxmayaraq ki, onun müəyyən səhhətində problemlər var, gözündə müəyyən problemlər var. Amma bununla bərabər Yaşarın könlündə, ürəyində olan işıq, beynində olan işıq, barmaqlarında olan işıq hamımız üçün bəs eləyir. Yaşar, xoş gəlmişsən. Sağ olun, Məhərrəm əlim. Mən sənin haqqında məlumatı verdim və istəyirəm ki, məlumatın bir məqamını da ayrıca burada qeyd edeyim ki, bu yaxın günlərdə Azərbaycan Aşıqlar Birliyində Yaşar Məhərrəmliyə fəxri diplom verildi və bu fəxri diplomda da qeyd olunubdur ki, Azərbaycan aşıq sənətindəki xidmətlərinə və 200-ə yaxın saz havasını sinəsində, barmaqlarında, səsində gəzdirdiyinə görə Aşıq Yaşar bu diplomla təltif olunur. Mən düşünürəm ki, biz zaman içərisində Yaşarın təkcə Azərbaycan miqyasında deyil, Türk dünyasında, dünya miqyasında təbliği ilə yaxından məşğul olmalıyıq ki, belə zəngin bir repertuar çox nadir hallarda adamlarda ola bilər. Yaşar o keyfiyyəti daşıdığı üçün ona təşəkkür edirik və bu fəxri diplom onun halalıdır. İndi gəldik, çıxdıq mətləbin üstünə. Yaşar, ənənəvi olaraq köhnə aşıqlar deyərdilər ki, 72 hava. Niyə biz 72 hava yox, gəlib çıxmışıq bu 200-ə yaxın saz havasına? 72-nin anlamı sadəcə olaraq rəmzidirmi? Ki, məsələn, deyirlər, 72 millət var, 72 dil var, 72 saz havası var və yaxud 72 şöhada var. Bu çoxluq mənasındadır. O mənada 72-də mənə də elə gəlir, sənə də yəqin elə gəlir ki, sadəcə olaraq havaların çoxluğuna işarə etmiş olsun. Amma havalar gördüyümüz kimi xeyli dərəcədə çoxdur, illa da sənin sinəndə, barmaqlarında, ruhunda. Var olasan, təşəkkür edirəm. Bir neçə haviyə gəlmək istəyirəm. Burada sənin verdiyin siyahı üzrə mən baxdım, böyük bir siyahı var, amma biz onun az bir hissəsini hissə-hissə istəyirəm ki, sən təqdim eləyəsən. Dərbənd gülü havasından başlasaq rahat olarmı? Bəli, Məhərrəm. Dərbənd gülü havasından bir ağız başlayaq, digər havalara addım-addım gedəcəyik. Buyursun. Thank you.
Könül menden sana emanet. Deli könül menden sana emanet. Deme bu dünyada kalm yaxşıdır. Deme bu dünyada kalm yaxşıdır. Qohum qardaş yad olar Bir gün olar qohum qardaş yad olar Demə ulusun var elim yaxşıdır Demə ulusun var elim yaxşıdır Demə ulusun var elim yaxşıdır Var elim yaxşıdır. Sağ ol Yaşar. Elə havalarımız çox olduğu üçün müəyyən hissələrini göstərəcəyik elə bu cür. Mən sadəcə olaraq bir şey bilmək istəyirəm. Dərbənd havaları nə qədərdir sənin repertuarında? Təkcə bu Dərbənd Güllüdür yoxsa digər Dərbənd havaları da var mı? Mənim hardasa Dərbənd havaları 5-6 hava var mənim. Adlarını deyinən. Məsələn Dərbənd Gülü. Aha. Dərbənd gözəlləməsi. Dərbənd dubeytisi. Dərbənd zümzüməsi. Bax bu cür Qəcəri hava... Dərbənddə var da. Ay qaçaq nəvi mahnısının oxunduğu Dərbənd Koroğlusu kimi. Belə xeyli Dərbəndlə bağlı saz havaları var. Var olasan. İkinci bir havanı da istəyirəm. Təbriz gözəlləməsi də. Bu da az ifa olunan demək olar ki adamların müşahidə eləmədiyi bir havadır. Təbriz gözəlləməsindən də mümkündürsə bir bəli, parça bəli, göstərək. Meydan sənindir. Şikasta könlümün fermanın usta Şikasta könlümün fermanın usta Xan Təbrizim bənaları neçədi Xan Təbrizim bənaları neçədi Neçə yad yazılıb cimmin dalı Ustadsan ki, ustadsan. Təbrizlə bağlı havaların sayı çoxdur, onu istəmirəm sayasın. Çünki olduqca çox olacaq. Bir havaya da istəyirəm adlı, ya Zəncangülü havasına. Bu da çox maraqlı bir havadır. Zəncangülündən də bir parça göstər mümkündürsə. Bir bu saver
canım ne sendik ben, ne ben değilim ay canım ne sen değil ben. Var ol Günan Yaşar, burada bir havanın da adını görürüm, Qədim Xanı. Bəli, bu, bəli. Mən sözlə, sənətlə xeyli məşğul olmuşam. Bu havanın adını da birinci dəfə eşitdim sənin repertuarından. Bilmək istəyirəm, bu havaları hardan əldə edirsən, kimdən, nə yoldan əldə edirsən? Məhərrəm müəllim, çox sağ olun. Deyir, yay işini gör, qış keçdi, yay işini gör. Sənəti Kamil ustanın ya özün, yay işini gör. Mən də fikirləşdim ki, ustadlarımızdan gördüklərimizi gedək canlı-canlı onlardan bəhrələnək, görmədiklərimizi də efir vasitəsilə, disklər, kasetlər vasitəsilə. Amma Məhərrəm müəllim, bu köhnə havalardan mən öyrəndiyim bir neçə ustadın əməyi var. Misal üçün, mən bir neçə dəfə getdim Qarabağ Aşıq Məktəbinin yetirməsi olan Aşıq Xosrovu Bərdədə 5-6 dəfə ziyarət elədim. Aşıq Xosrovdan bir neçə havalar öyrənmişəm. Hüseyin Qoşqarlıdan rəhmətlikdən bir neçə havalar öyrənmişəm. Musa Qəmlidən bəhrələnmişəm bir neçə havalar. Bir çox gördüyüm ustadlardan, yenə deyirəm, bacardığım əlim çatandan gedib öyrənirdim. Və əlim çatmayandan da radio, televiziya, bax sizin verilişlər vasitəsilə çalışmışam, götürmüşəm. Burada bəzi havalar var, mən göz gəzdirirəm, gördüm. Aşıq Mais Gəncəlinin də. Bəli, indi o sıraya da gələcəm. Nəfəsi duyulur. Maistan... Bu Qədim Xan havasıyla da bir ağız göstər. Gülşen bağına səhər nəzər qıldım Gülşen bağına gör necə tutufdu işini bülbül işini bülbül işini bülbül gəh gəlir gəh gedir gönçən üstünə Gəh gəlir, gəh gedir gönçən üstünə Kökür didəsinin yaşını bülbül Yaşını bülbül, bülbül ay bülbül Bir Gülşən havasının da bir neçə melodiyasını səsləndirsən maraqlı olardı Gülşən havası Bir çox havalar mən görürəm, məsələn, burada indi gözüm gəzdi, Abbası havası. O gün səninlə də bu ətrafda söhbət elədik. Mənə sən dedin ki, bu mən ustadlardan eşitmişəm ki, bu Tufarqanın Abbasın havasıdır. Bəli, o zaman Tufarqanın Abbas sənətin böyük ustadıdır. Onun adına bağlı olan havanı da bir səsləndir, yəni bir ağız. Başsın, Abbası məhələm. Havasını. Dərdin hər yüzünün görən canımı Dərdin
sarsın anay dostun ağladan. Firdaşı sarsın anay dostun ağladan. Odlara sarılmış Kerem canımı. Odlara sarılmış Kerem canımı. Çok zengindi, repertuarın yaşar, hakikaten heyretamizdi. Mən o gün seninle söhbət edəndə Şəmkirli Aşıq Hüseynin de xeyli havasının adını çəkdim. Düzdür, Şəmkirli Aşıq Hüseynin Dilqəmisi, Hüseyni havası, bunlar məşhur havalardı, böyük ustaddı. Amma xeyli başqa havaları da sən xatırlattın. Məsələn, mən gördüm Şəmkir Sarayı, Sumayı vs. havalar. Bu havaları nə cür əldə eləmişsən? Məhərrəm müəllim, çox təşəkkür edirəm sizlərə. Aşıq Hüseyin Qoşqarlı deyirdi ki, mən Morullu Aşıq Teymurdan çox yoldaşlıq elədim. Bəli. Onun evinə çox getdim, gəldim. Teymur kişi deyirdi ki, Aşıq Hüseyin Şəmkirlinin ondan yuxarı 15-ə yaxın özünün bəstələdiyi saz havaları olubdu. Və eyni zamanda da deyirdi ki, Aşıq Hüseyin qədər bəstəkar aşıq ikinci bir aşıq olmayıbdı. Və özündən əvvəlki yüzilliklərdə olan ustadların həm də bu kişi havalarını sinəsində daşıyıb, ta gətirib bizlərə qədər ötürübdü. Bax, belə bir ustad olub Aşıq Hüseyin Şəmkirli. O zaman sən Şəmkirli Hüseyinin az ifa olunan havalarından bir ikisindən də bəyən parçalar göstər. Məsələn, Şəmkir Sarayı. Göstərim. Doğrudan çox zəngin havadır. O, ikinci bir hava da mənə göstərmişdin, onu da mümkündürsə göstər. Sumay havası, Allah rəhmət eləsin, Aşıq Mayıs bu havanın peçatını vurdu Məhərrəm müəllim. Bəli. İndi də istəyirəm bir ağız Sumay havasından göstərim. Göstər yenə. Sözler de deyəsən Şəmkir Rəşid Hüseynindir. Çok da güzel, dərin sözlerdir, var olasan. Mən səni çok gücə salmaq istəmirəm, ama könlümdən də keçir ki, sənin repertuarında olan Köroğlu havalarına da bir ad deyək. Məsələn, səndə çoxdur Köroğlu havaları. Təqribən neçə Köroğlu havası repertuarında var? 14 Məhərrəm. 14 Köroğlu havası var. Ama olan bir neçəsi eşidilməmiş havalardı. Bəzilərini mən bəzən İmran Həsənovdan eşidirdim. Ama sənin repertuarından bir daha eşidək, qoy xalqımız görsün ki, məsələn, Şirin Qara Köroğlusu ya Yerişi Köroğlu. Bunlar indi birinci hansından başlamaq istəyirsən? Şirin Qala Köroğlusundan. O zaman Şirin Qala Köroğlusundan başlayaq. Allah Aşıq Mayıs'a rəhmət eləsin Məhərrəm müəllim. Bu havaları Aşıq Mayıs'dan öyrənmişəm. Deyil.
Misri gülünç kızı kana boyasın. Tutulup de birey vazim eldedi. Çok yormuram ki seni. Yormaram müəllim. Bir gerisi Koroğlu'dan da bir balaca parça göster görək. Var olasan, mən istəmirəm, sənin şagirdin birazdan gəlib onu göstərəcək. Sən bir Ərzincan Koroğlusunu da təqdim eləmişdin. Birazdan Qorqud Məhərrəmov sənin şagirdindir. Bu yolu biz çox ləyaqətlə davam elətdirir. Ərzincan Koroğlusunu onun ifasından dinləyəcəyik. Bir başqa, məsələn, gözəlləmə havasını istəyərdim göstərəsən. Məsələn, çeşmə gözəlləməsi və ya süsənbər gözəlləməsi. Hansını istəyirsən? Qoy bir ağız çeşmə gözəlləməsi. Göstər yenə. Yaşar, keçib Süsənbər gözəlləməsini də göstər, səni daha yormayacaq. Çox sağ ol Yaşar, var olasan sənin ifanına doymaq olmur. Mən düşünürəm ki, bizim ölkəmizin yeritdiyi humanitar siyasət çevrəsində, o strateji irəliləyişdə sənin özünə məxsus yerin olacaq. Niyə? Çünki Kəlbəcərimizdə aşıq
mərkəzi yaradılır. Prezidentimiz göstəriş veribdi. Kəlbəcərə qaydanda aşıq mərkəzimiz bizi qarşılayacaq və sən də bizi qarşılayacaqsan. Bu ahvaları orada böyük məktəblər yaradacaq. O məktəblərin içərisində ustad Yaşar Məhərrəmov, Yaşar Kəlbəcərli təqdim eləyəcək. Yeni nəsillərə öyrədəcək və xalqımız da eşidəcək. O mənada bizim qarşıdan gələn uğurlu günlərimizdə, yəni Kəlbəcərli günlərimizdə sənin sazının sözünün də özünə məxsus yeri olacaq. Və bütün hallarda səni canlı bir xəzinə olaraq, sənət xəzinəsi olaraq da Aşıqlar Birliyi də, Mədəniyyət Nazirliyi də öz diqqətində saxlamalıdır. Mən bugün Azərbaycan televiziyasına ayrıca təşəkkür edirəm ki, Yaşara ilk dəfə olaraq bu imkanı verdi. Onun sinəsində bu cür havalar onlarladır. Və bu havaların qorunması, saxlanılması, qızıl fondu daxil olması olduqca əhəmiyyətlidir. Çox var olasan. Təşəkkür edirik sənə. Təşəkkür edirəm, Məhərrəm müəllim. Var olun.